Lakin ona ancak ve ancak Azerbaycan'da cumhuriyetçi gençlerin, cumhuriyetçi kralların, cumhuriyetçi yaşlıların, bütün cumhuriyet taraftarlarının mübarizesi, sayı, dayanışması ve mene olan desteği neticesinde bir nail oldu. Yani bu olmasaydı bugünkü netice olmayacaktı, ben inandırıyorum. Hamınızı təbrik edirəm ki, deməli, Azərbaycanın Cumhuriyyətinin güclüdüyü münasibətində sizin çoxlarınızın qabiliyyəti nəticəsində İqtidariyyət küçəsi bu il bizim 28 mayda bu münasibətə sizi hamınızı təbrik edirəm. Biraz gec olsa da, biz de sizi təbrik edirəm. Amma siz de sizi təbrik edirəm. Heç qalsın! Heç qalsın! Yoxlamadan keçməliyəm. Ona görə yox ki, hər hansı bir problemi var. Xeyr, yoxdur. Amma bu hakimiyyətdən nə desən gözləmək olar deyə əvvəlcə ilk olaraq tibbi yoxlamadan keçirdim. Evet, realda nəsə bir dəyişiklik olacaq mı? Mən hələ realla bir tanış olum, mən realda. Olan olub elə. Partiya olub. Heç qalsın. Uşaqlar orada bir xeyli adam vardı məhkəmə zalında gözlədilər. Mənə ancaq yolun ortasında icazə verdilər ki, zəng edin, xəbər edin. Onlar da çatar. Onlar da yoldadılar, gələcəklər. Yaxın günlərdə ətraflı hər birində tanış olacaq, hər birində görəcəm. Media mənsubları ilə də,
fəallarla da, bütün cumhuriyyət fəallarla. 5-ci gün qədər adamı görə təxirə saldı. Bəli, 5-ci günü mən bildiyimə görə mənim vəkillə də söhbət elədim. Onlardan belə bir mesaj gəldi, hakimiyyətdən belə bir mesaj gəldi ki, həddən artıq çox adam gəlmişdi. Həddən artıq çox adam gəlmişdi. Ona görə həmin atmosferdə səni buraxmaq olmazdı filan. Amma yəni atmosfer burada da atmosferdir. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Thank you.